Sağolun, sağolun. Bu təşkil açıqa görə öz qayıq. Başqaçlar sənə yola verdim, sağ olasın. Bir zəngimə problem yoxdur. Hər kəsin öz ailəsi var, hamı öz ailəsində xoşbaxt olsun. Yəni başınız üzə olsun həmişə. Adlı sanmalasın. Bitti, sağ ol qardaş. Sən ki o, yenə sabaha susur o, gəlib burada bizdən iştirak eləsən, böyük işdir qardaş. Yenə sizdə subaylarımız var, deyəm hanım. Allah sizə qismət eləsin, xeyir üçün hamı iştirak eləyək. Deyəm, illər boyu səni gəzdim. Ay, gedişən məhəbbəti. Sən uzatdın, mən tələsdim. İtti gənsli iş tərəvəti. Ay, gedişən məhəbbəti. Sən çiçəyim, göz yaşımsan. Ağız, bəxtimin son naxışısan. Bəlkə talə yazıb bizi. Bəlkə də ilk səadətim. Ay, gedişən məhəbbəti. Sənsiz ürək qara bir daş. Sən qəlbimə sadiq sirdaş. Ağız, sevə-sevə öləydim kaş. Sən olaydın vəsiyyətim. Ay, gezişən məhəbbətim. Məllim, bir xəstəyəm, əlacım sən. Bir köram, əl ağacım sən. Görüşünə əl açım mən, sən ol mənim son qismətim. Ay, gezişən məhəbbətim. Allah dağla hər bir şəxsə, hər bir cavana öz məhəbbətini çıxarsın qarşısına. El məhəbbətin fırtınası, yağışı, boranı olur. Ağır, kimisinə ömür boyu, kimisinə ani olur. Səhət məllim, baxışından tuta-tuta düşsəmə gəl ürəyinə, o ürəkdə hər bir şəxsin baxış nərdivanı olur. Hər günümüz... Hər günümüz bir gündür, hər görüş yeni Hollywood. Nə zaman ki belə görüşərik, həyatın bir anı olur. Unutma ki, hər ceyhunun bir misal hidranı olur. Unutma ki, hər ceyhunun bir misal hidranı olur. Allah hər kəs mübarək eləsin, xoşbəxt eləsin. Allah var eləsin sizlər, qardaş, çox sağ olun.